Əvvəllər çox şeyə inciyirdim. Niyə yazmadılar? Niyə axtarmadılar? Niyə maraqlanmadılar? Niyə yanımda olmadılar? Zamanla anladım ki, məcburən edilən heç nəyi həyatımda istəmirəm. Nə diqqəti, nə sevgini, nə də kiminsə varlığını. Mənə görə yox, borc bildikləri üçün edilən şeylər ruhumu isitmir artıq. Hər şey ürəkdən olsun istəyirəm. Məni düşünərək, istədikləri üçün, səmimi şəkildə. Çünki həqiqi dəyər məcburiyyətlə yox, könüldən gələndə daha gözəl olur.